Əziz qonaqlar, hörmətli tamaşaçılar, bugün biz burada Üzeyir Qubansının ışığına yetişmişik. Sizi bu gözəl bayram münasibətilə səmimi qəlbdən təbrik edir. Sizə yeni-yeni işlərinizdə həyatınızın müvəffəqiyyətlər arzulayıram. İndi isə sözü təbrik üçün Mədəniyyət və Turizm Şöbəsinin müdiri Rıza Gülyev cənablarına verir. Təşəkkür edirəm. Bugün ən əziz gündür. Musiqi günüdür bugün. 18 sentyabr günü günə ilə qədər olaraq Cənab Nazirin əmri imzalanıbdır. 17-27 beynəlxalq festivaldır. Bakıdan başlayır, bütün regionları əhatə edir. Bizdə də Ağcabədə rayonunda Cənab Bakının göstərişi əsasında Mədəniyyət və Turizm Şöbəsinin rəhbəri ki, mənim imzamla əmr yazılıbdır. 10 gün ərzində mədəni kütləvi tədbirlər bu 18 sentyabr günü ilə qədər keçirilir. Bu tədbirin əsas məqsədi Üzeyir bəy bilirsiniz ki, Ağcabədlidir. Ağcabədidə doğulub. Boya başa çatıb, sonra Şuşa və Bakı mühiti və Rusiyada oxumalar. Bunları mən çox geniş danışmaq istəmirəm. Amma Üzeyir bəy Azərbaycanı dünyaya tanıtdı. Hansısa kənd təsərrüfatı sahəsi üzrə, sənaye üzrə, ayrı-ayrı sahələr üzrə tanınmaq olar. Amma sərhədli bilinməyən tanınma ancaq musiqi sahəsindədir. Musiqinin bir dili var. Nə orada ingiliscə danışılır, nə ruscə danışılır, nə də qeyri-millətin dili ilə danışılır. Musiqinin bir dili var. Ona görə də dünya musiqini dərk edir. Dünyaya musiqini, Azərbaycan musiqisini yayan, ilk dəfə bizi beynəlxalq arenaya çıxaran dahi sənətkarımız Üzeyir bəy Hacıbəyli olub. 1885-ci ildə sentyabr ayının 18-də dünyaya gəlibdisi. Ağcabəd rayonunda, Ağcabədidə. Sonra isə Şuşa həyatı onun həyatının cilalanmasında mühüm rol oynayıb. Sonra isə Bakı mühüm. Üzeyir Hacıbəyli Azərbaycan üçün böyük dühadır. O, Avropanın, Asiyanı birləşdirən bir musiqi dünyası yaradıbdır. İlk operanın bünövrəsini yaradanı Üzeyir Hacıbəylidir. Operettaların yaradıcısı Üzeyir Hacıbəylidir. Dünyanı fəth eləyən, dünyanın diqqətini özünə cəlb eləyən iki dənə romansı var. Əgər Üzeyir Hacıbəylinin bütün əsərlərini tullasaq kənara, heç birini qəbul etməsək, təkcə o iki dənə romansı, sevgili cananla sənsiz romansını götürsək, o dünyanın karifeyidir. Təkcə iki dənə əsərin. Dünyanın ən məşhur bəstəkarları olub. Bax olub, bilinmi, Hote olub, qeyrisi olub, qeyrisi olub. Bunların adını mən çəkmirəm, Çayakovskidir, kimdir, kimdir. Onlar öz milləti üçün, dar çərçivədə, öz milləti üçün böyük əsərlər yaradıb, böyük duha olublar. Amma onlar Üzeyir Hacıbəyli səviyyəsində yüksələ bilməyiblər. Niyə? Üzeyir Hacıbəyli gözəl bir insan idi. Amma çox təəssüflər olsun ki, onun övladı olmamışdı. Amma özünün dilindən çıxırdı ki, mənim yazdığım hər hansı bir əsər mənim övladımdır. Doğrudan da bu günlərim Üzeyir Hacıbəyli 1948-ci ildə vəfat edib. O gündən bugünə hamımız və bundan sonra nə qədər Azərbaycan var, onun musiqi dünyası onun adı ilə bağlıdır. Üzeyir Hacıbəylinin adı ilə bağlıdır. Üzeyir Hacıbəyli yazmış olduğu əsərlərinə görə bizi sevməyən millətlər həmişə ona qarşı mübarizə aparıblar. Bircə epizod deyim sizə. Azərbaycanda musiqi kollecini yaradan Üzeyir Hacıbəyli olur. Konservatoriyanı yaradan Üzeyir Hacıbəyli olur. Amma konservatoriyanı yaratdığı o vaxtların bizi istəməyənlər konservatoriya rektor erməni təyin elətdilər. Erməni təyin elətdilər. Erməni o konservatoriyanın rəhbəri olduğu müddətdə Azərbaycan musiqisində bir damla irəli getmək mümkün olmadı. Mümkün olmadı. Amma Üzeyir Hacıbəyli konservatoriya rektor təyin olundu. Ömrünün axırına qədər orada rəhbər oldu və 10 il rəhbər kimi işlədi. Azərbaycan musiqisinin o 10 ili qızıl hərflərlə yazıldı. Qızıl hərflərlə yazıldı. Məsələn, tarixdə biz Iosif Staryanov Stalini biz qatı bir ixticacı diktator adlandırırıq. Allah şükür, görürsən dünya nə qədər gözəlləşib, nə qədər gözəlləşib. Artıq
hamı kadınlarımız da, kişiler de, kızlarımız da, oğlanlar da hamısı hayatın içerisindedirler, ictimaiyetin içerisindedirler, cemiyetin içerisindedirler. Bu tedbirin ersiyaya gelmesi istiqamətində dediğim gibi Cənab Nazirin imzasıyla emir imzalanıb, Cənab Batının gösterişiyle 10 günlük biz dekada keçiririk. Bütün təşkilatlarımızda, məsələn, bu günə qədər Muğam mərkəzində keçirmişik, İndak Qəsəbə Uşaq Musiqi Məktəbində, Şülkən Uşaq Musiqi Məktəbində, Sarıcəl Kənd Uşaq Musiqi Məktəbində, dünəndə Xocavənd Kənd Uşaq Musiqi Məktəbində. Bugün burada tədbirimizdir. Saat 11-də isə Mədəniyyət Mərkəzinin qarşısında böyük tədbirimizdir. Hər birinizə uğurlar diləyirəm, can sağlığı diləyirəm, həyatda xoşbəxt olun. Sağ olun. Üzeyir dünyası, üzeyir duhası ilə yaradılan musiqi dünyası bizim dünyamız. Xalqımızın böyük himayədarı Heydər Əliyev Azərbaycan musiqisinin inkişafında Üzeyir Hacıbəyovun misilsiz xidmətlərini nəzərə alaraq onun yübleyinin dövlət səviyyəsində qeyd olunmasını təmin etmək üçün 1995-ci ildə imzaladığı fermanla hər il sentyabrın 18-də Üzeyir Musiqi Günü keçirilməsi barədə qərar vermişdir. Hacıbəyov çalışırdı ki, Azərbaycan gənclərini də xorla oxuma sənədinə maraq oyansın. Bunun üçün o məşhur melodiyalarını iki səsli xor üçün işləyir. Bunlardan Ey Səba Yeli, Axşam Oldu. Ey Səba Yeli xoru 1914-cü ilə kimi yazılıb. Dəfələrlə Respublika səviyyəli müsabiqələrdə nümunəvi çıxışına görə Mədəniyyət və Turizm Nazirliyi tərəfindən fəxri fərmanlar və diplomlarla təltif olunan məktəbimizin xorunun ifasında Leyli və Məcnun operasından Qızlar xorunu dinləyək. Nəcib bəy nəslinin nümayəndəsi olduğu halda azad fikirli bir insan kimi tərbiyə almış, təhsilini Qarabağda, Qafqazda fərqlənən Qori seminariyasında almışdır. O, gözəl müəllim həm də bəstəkar olmaqla yanaşı, dramaturq, musiqi şünas, ictimai xadim kimi dünyada və respublikamızda geniş şəkildə tanınır. 16-cı əsrdə yaşanmış görkəmli Azərbaycan şairi Məhəmməd Füzulinin məhəbbət və səadət hisslərinin tərənnüm edən məşhur Leyli və Məcnun əsərinə əsaslanan Üzeyir Hacıbəyli 1908-ci ildə Leyli və Məcnun operası ilə Azərbaycanda professional musiqisinin bünövrəsini qoymuşdur. Yandı canım hicr ilə vəsli rüxuya istənəyəm Dərdiməndəyəm, firqətəyəm, dərman didar istənəyəm, istənəyəm Bülbül zarəm, deyil bir hudəyəm, xan etdiyəm Qalmışam, nalan qafəs, qeydində gülzar İstənəyəm, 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 istənəyə
eşki damına giriftar olanım zar olmayan. Ne beladır ki ona böyle giriftar olmayan, olmayan. Kudretim yok ki kılan kimseye şerhi Sen ona gel.